Bərdədə milli qəhrəmanın anası şəraitsiz mənzildə yaşayır. Ağbirçək su kanalizasiya sistemi olmayan evdə rahatlıq tapa bilmir. Müvafiq qurum tərəfindən 73 yaşlı anaya yeni salınan qəsəbədə mənzil veriləcəyi vəd olunur. Bölgə müxbirimiz Ramil İbrahimovun reportajını təqdim edirəm. ...73 yaşlı Şəfiqə Rüstəmova əslən Ağdamın işğal altındakı Xıdırlı kəndindəndir. Ürək çatışmazlığından əziyyət çəkən Ağbirçək milli qəhrəman anasıdır. Ağdam rayon Daxil İşlər Şöbəsinin post patrul alayında xidmət edən oğlu Hidayət Rüstəmovu 1991-ci ildə Xocalı rayonunun Meşəli kəndi uğrunda gedən döyüşlərdə itirib. Ağdamın işğalından sonra isə Bərdənin Pambıqçılıq Texnikumunun yataqxanasında məskunlaşan Şəfiqə ananın itkiləri bununla da bitməyib. 2006-cı ildə daha bir oğlu avtomobil qəzasının qurbanı olub. Bir qədər sonra isə həyat yoldaşı dünyasını dəyişib. O vaxtdan da ailənin bütün yükü onun çiyinlərinə düşüb. Qızı, gəlini və iki nəvəsi ilə bir otaqda məskunlaşan Ağbirçək ömrünün ahıl çağında da olsa biraz rahatlıq tapmaq istəyir. Nə kanalizasiyası yox, nə suyu yox. Məhcarla su çəkirlər, kəndirlə su çəkirlər. Ürəyim də ağlı, valla mən, siz də mənim balam bağışlayın. Əx yerinin arası 200 kilometr, 200 metrdir. Mən gedib gələ bilmirəm, özüm də şikəstəm. Bugünə qədər problemlərin həlli üçün döymədiyi qapı qalmayıb. Hər dəfə də mənzil əvəzinə ümid verib deyiblər ki, gözlüyün. Şəfiqə ana isə növbəti dəfə çatana qədər xəstə ürəyinin vəfa etməyəcəyindən qorxur. Katalog hamısı bak oradan yağış tökülür böyle bir cemaatin evinden. Tökülür bura. Ben de benim herhalde odur ki bu uşaqlar bir tarafa git. Bəs nə tər habaq veriləcək. Bəs 22 il mən utanıram bu cemaata demək ki mən milli qəhrəman anasıyam. Buranı utanıram. Deyilə ki sən nə tər milli qəhrəman anasısan ki sən bir çitir baxdıran yoxdur. Məsələ ilə bağlı qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin Bərdə rayon nümayəndəsi Sərdar Zeynalovla əlaqə saxladıq. Komitə nümayəndəsi bildirdi ki, hazırda Bərdə rayonunda 4 milli qəhrəman ailəsi mənzil növbəsindədir. Texnikumunun yataqxanasından vəqqəti məskunlaşan Rüstəmovla ailəsi çox güman ki, təhsil müəssisəsi olduğuna görə Dövlət Komissiyası tərəfindən tək o yox, bütövlükdə bütün yataqxana sakinləri ilə bərabər köçürüləcəkdir. Milli qəhrəman anası ilə birgə biz də ümid edirik ki, bu dəfə verilən vəd yerinə yetirilər. Yeni salınan qəsəbədəki evlərdən biri də bu ailəyə qismət olar.